yüksək vəzifəli şəxslər bu işə heç maraq göstərmir. Yüksək vəzifəli şəxslərə ar olsun deyirəm. Xalqa xidmət etmək lazımdır. Xalqdan qaçıb gizlənmək yox. Atası və anası Qarabağ döyüşlərində iştirak etmiş Həsənov Elnur valideynlərinə çatacaq olan 6 sot torpağın 20 ildən çoxdur ki onlara verilməməsindən şikayətçidir. O bununla bağlı məhkəməyə müraciət etsə də Elnurun tələbləri təmin olunmayıb. Elnurun sözlərinə görə o hazırda Avropa məhkəməsinə müraciət etməyə hazırlaşır. Bunu qeyd edim ki, mənim hər iki valideynim torpaqlarımızın bütövlüyü yolunda gedən döyüşlərdə iştirak ediblər. Anam müharibə veteranı kimi 97-ci ildə torpaq növbəsinə alınıbdır. Üstündən 20 il keçsə də Azərbaycan hökuməti bunu təmin etmək marağında deyil. Bunu qeyd edirəm ki, buradan da mən Avropa Məhkəməsinə verəcəyəm öz hüquqlarımı tam təmin etdirmək üçün. Sizə yenə xahişim budur ki, məni izləyin. Mən inşallah İlham Əliyev hakimiyyəti üzərində qələbəmi Avropada təmin edəcəyəm. Siz hal-hazırda Ali Məhkəmədə başladınız. Keçə müddət proses gedir ümumiyyətlə. Məhkəmə prosesi. Aha. Məhkəmə prosesi gedir haradasa sentyabrda. Yox, ümumi neçə ildir, bax, bu məsələ bağlı müraciət. 2006-cı ildə, məsələn, bu, növbənin 9 illiyi təmin edildiyinə görə, mən gördüm ki, müddət çox keçir. Aidiyyatı qurumlara müraciət elədim. Ədalət Nazirliyinə, Bələdiyyələrlə İş Mərkəzinə, Baş Prokurorluğa, hökumətə, ölkə rəhbərliyinin aparatına müraciət etdim. 2006-cı ildən bugünə qədər də edirəm. Keçmiş müsahibələrimdə yəqin görübsünüz. 1000-dən artıq müraciətim var idi. Hal-hazırda da o müsahibəmdən sonra bugünə qədər də yenə teleqramla məktublarımın sayı 100-ə çatdığına görə şikayətim 1100-ü ötmüşdür. Amma heç bir ədalət falan Azərbaycan Respublikasında görmürəm. 20 ili keçən bir 6 sotluq torpaq məsələsi Azərbaycanda həll edilmir. 50 il veteran bu xalqa xidmət göstərsə də bu ölkə üçün xidmət göstərsə də bu ölkənin torpaqlarının müdafiəsinin uğrunda canlarından keçsələr də ölkə rəhbərliyi tərəfindən 50 illərə veteranlara heç bir qiymət qoyulmur. Hətta şəhid ailələrinin heç gördüyünüz kimi qan pulları 20 ildən artıq vaxt keçsə də verilmir. Azərbaycanda ədalət deyilən bir şey yoxdur. Yenə qeyd edim ki, 20 ildir mənim valideynim torpaq növbəsindədir. 10 ildir ki, bu növbənin üzərinə mən tam düşsəm də hələ heç bir nəticə yoxdur. Yüksək vəzifəli şəxslər bu işə heç maraq göstərmir. Yüksək vəzifəli şəxslərə ar olsun deyirəm. Xalqa xidmət etmək lazımdır. Xalqdan qaçıb gizlənmək yox. Mənim bu ölkədə maraqlarım təmin edilmədiyini Avropa nəzərə alacaqdır və təmin edəcəkdir. Torpaq iddiası keçmiş xanlar indiki Göygöl rayonunun Göygöl şəhər bələdiyyəsində hal-hazırda orada növbədəyik biz, amma hələ də verilmir. Onu da qeyd edim ki, icra başçısı Arif Seyidov hegemonluq edir. Prezidentin göstəriş və tapşırıqlarını saymır. Prezident dəfələrlə də desə ki, bələdiyyələrin işinə müdaxilə etməsin icra hakimiyyətləri. Amma göründüyü kimi hamı da bilir ki, bütün bələdiyyələr icra hakimiyyətinin tabiçiliyində olan bir qurumdur. Ölkə rəhbərini, icra başçıları buradan deyirəm, çəkinmədən deyirəm, saymırlar. Arif Seyidov heç saymır. Saysaydı bu iddianı 11 ildir dəfələrlə Arif Seyidovun qəbulunda olmuşam, Röyşan Rızayevin qəbulunda olmuşam, rayonun deputatı, Bələdiyyələrlə İş Mərkəzinin rəisi Mehdi Səlimzadənin keçmiş rəisi. İndiki rəisi vəzifəsini icra edən Fazil Məmmədov daha mənim əlimdən bezifdir, amma heç bir iş görmür. Kəmaləddin Həsənovun bir dəfə qəbulunda olmuşam Gəncə Regional Ədliyyə İdarəsinin rəisi. O da fəaliyyətsiz dayanıbdır. Fikrət Məmmədovun da qəbuluna, nə bilim, mən deyərdim 20 dəfə, 25 dəfə yazılmışam, düşə bilmirəm. Bu da bizim Ədalət Nazirimizin ədalətsizliyidir. Ali Məhkəmənin sədri Ramiz Rızayevin qəbuluna yazılsam da, 2 dəfə yazılmışam, Ramiz Rızayev məni qəbul etməyib və Ramiz Rızayevin də məni qəbul etmədiyi üçün yenidən teleqramla müraciət etdim ki, Ramiz Rızayev, yoldaş, sizə mən fəaliyyətsizliklə bağlı müraciət etməyimə baxmayaraq, siz də məni qəbullara düşə bilməməyimi müraciət etməyimə baxmayaraq, siz də məni qəbul etmədiniz. Budur Azərbaycanda hakimiyyətin ünsürü, xalqın yanında olmağı. Bunlar özlərinə
xalqın yanında olmaq, bunlar özlərinə yaxın saymırlar, xalqı tapdalamaq bunların peşəsidir. Mən deyim, Göygöl rayonun ərazisində yerləşən Gəncə Mal Bazarı icra başçısınındır, Göygöl xəstəxanasının yaxınlığında yerləşən apteklər, mağazalar icra başçısınındır, rayonda ən belə deyim, məşhur yerlərin hamısı ona tabidir. Nə bilim, bunun fermaları, başqa nələri, nələri icra başçısı üçün o çətin bir şey deyil. Sadəcə olaraq icra başçısı, nə bilim, məni yiyəsiz sahibsiz... Yox, bizə verilən torpaq sahələri tikinti üçün yararlı olan torpaqlardır. Yəni, bu, başqa şeylərə düşmür. İstədiyi, mən onlardan tələb etmirəm ki, məsələn, şəhərin mərkəzindən mənə torpaq verir. Şəhərdə ən ucqar yerdən mənə torpaq da versə, o torpaq mənə qəbuldur. Ona görə ki, o, mənim valideynimin haqqıdır, qan puludur, qan bahasıdır. Yenə də qeyd etdim ki, şəhidlərimizin qan pulunu verməyən hökumətin icra başçıları da ancaq bunu edə bilər.